Müğənni Nurlan Əzizbəylinin oğlu Mehran hərbi xidmətə yola düşür. Bu barədə ifaçı sosial şəbəkədə bildirib. Canım oğlum, ürəyim, nəfəsim, arxa dayağım, Mehranım, bugün hərbi xidmətə yola düşürsən, yolun açıq olsun, sağ salamat gedib qaydasan, xətadan, bəladan uzaq olasan, gözümün nuru. Müğənni Aysel Əlizadənin səhhətində problem yaranıb. Bir müddətdir Türkiyəyə köçən sənətçi bununla bağlı video paylaşıb. Türkiyədə təkəm, rəfiqələrim var, heç kimlə görüşmürəm, evdə oturmaq istəyirəm. Rəfiqəm gələ getdim, yedik, içdik, üçümüz xəstələndik. Boğazım ağrıyır, halsızam, tərliyirəm, çox zəifəm, antibiotik olmasa sağala bilmirəm. Heç bir türkə çarə keçmir, məni göz nəfis belə edir. Deyirlər, sənin evini nəfis yıxdı. Mən də gözə inanıram, amma çox çağırmaq lazım deyil. İstanbula gələndə bu dərəcədə xəstə oluram, Bakıda belə deyil. Burada halbahal oluram, vəziyyətim dəyişir.